İqor bəy, siz özünüzün də bildiyiniz kimi 2 aya yaxın bir müddətdir ki, ölkə gündəminin əsas müzakirəsi seçkidir və sizin də namizəd olduğunuz dairə ləğv olundu. Artıq bir neçə tanınmış şəxslər həmin dairədən namizədliyini verəcəklərini söyləyiblər. Buna münasibətinizi bilmək istəyərdik. Əvvəla, seçki marafonu hələ bitməyib. Baxmayaraq ki, Konstitusiya Məhkəməsinə göndərib Mərkəzi Seçki Komissiyası, amma Konstitusiya Məhkəməsinin özündə araşdırması gözlənilir. O cümlədən də Mərkəzi Seçki və məhkəmələrin qərarlarından artıq şikayətlərimiz var və Ümid Partiyası olaraq təkcə mənim dairəmdə yox, 21 dairənin nəticələri ilə bağlı mübahisələndirmələrimiz var. Bu mübahisələndirmələr üzərində işləyirik. Bəziləri Ali Məhkəmədən artıq keçib, bəziləri Apellyasiya Məhkəməsi həddindədir. Bugün Mərkəzi Seçki Komissiyasından 2 dairə ilə bağlı da cavab almışıq, 83 və 95 sınırlı dairələrlə. Onların da yəqin ki, Ali Məhkəmədə çəkilməsi olacaq. Növbəti mərhələ nə vaxt olacaq, onu demək çətindir. Prezidentin səlahiyyətində olan məsələdir. Prezident növbəti təkrar seçkiləri nə zaman elan edəcəksə, ondan sonra qərar veriləcək. Amma indidən demək çox rahatdır, kim gəlir, xoş gəlir. Dairə mücadilə, mübarizə, rəqabət yeridir. Gəlsin, hər kəs rəqabət aparsın. Amma hər kəs seçicinin səsini almağa çalışsın, hər kəs seçici ilə işləməyə çalışsın və seçicinin etimad göstərdiyi adamın da qələbəsini tanısın. O cümlədən də saxtakarlığın qarşısının alınması istiqamətində hal bir kəf fəaliyyət göstərsin. Ümid Partiyasının istədiyi bu. Bizdən çox tez-tez soruşurlar ki, parlamentdə kimlərin təmsil olunmasını istəyirsiniz? İqtisadçılarımı, hüquqşünaslarımı? Bizim həmişə çox aydın cavabımız olur. Xalq kimə səs verəcəksə, biz onların parlamentdə təmsil olunmasını istəyirik. Onların peşəsinin elə bir əhəmiyyəti yoxdur. Əsas odur ki, formalaşan məclis xalqın səsi ilə formalaşsın. Bir səhifə olaraq qeyd edirlər ki, ləğv olmuş dairələrlə bağlı verilən qərarlar siyasi qərarlardır. Yəni, o qərarlar deyir ki, sırf orada seçki pozuntuları baş versin və yaxud digər dirənişlər göstərilsin. Buna münasibətiniz? Bizim 35-ci dairədə verilən qərar pozuntularla bağlı olan qərar idi. Siyasi qərar verilmişdi. Nəticələrə uyğun olmayan namizəd qalib elan olunmuşdu. Və bizim verdiyimiz hüquqi nəticələr cəmiyyətin də açıq-aşkar bunu görməsi və proses boyu da dəstəkləməsi və verdiyimiz demək, faktların, argumentlərin nə qədər tutarlı, nə qədər dəqiq olduğunu Mərkəzi Seçki Komissiyası gördü və qərar verdi. Siyasi qərardımı, hüquqi qərardımı bu bizim problem deyil. Bizim problem ən azı bu dairədə və digər dairələrdə də tövrükdə seçkinin saxta nəticələrinin ləğv olunması idi. Kiçicik bir yerdə biz bu nəticələri əldə etdik, çalışırıq başqa yerdə də əldə edək bu nəticələri. Kim bu nəticələri əldə edə bilibsə, demək, onlar daha çox işləməlidir, biraz da növbəti mərhələ üçün. Kimlər bu nəticələri əldə etməyibsə, cəmiyyətdə hamıda kömək etməlidir ki, saxtakarlıq faktları daha çox ictimaiyyətə çatdırılsın, hüquqi nəticə alsın və nəticələr qəbul olsun. Bizim münasibətimiz belə. Xalq kimə səs verəcəksə, parlamentdə təmsil olunmalıdır. Çünki bu, xalqın səsi ilə formalaşan hakimiyyət qoludur. Sabah prezident də, sabah parlament üzvü də fərqli şəkildə namiz etdiyini verib təbliğat apara bilər və onun qarşısına heç bir qanun, heç bir kəsin şəxsi mövqeyi, heç bir kəsin yanaşması və yaxud onun profesional, qeyri-profesional olması səs çəkə bilməz. Qanun bir mənalı surətdə qeyd edir ki, səslərin çoxluğunu qazanmış adam deputat, səslərin çoxluğunu qazanmış adam prezident seçilir. Əgər səslərin çoxluğunu qazanacaqsa, seçiləcək. Hə, xalqın seçim imkanları məhduddurmu, xalqın seçim imkanlarında maarifləndirmə işi azdırmı, bu artıq cəmiyyətin başqa bir sual qarşısında qalmasıdır. Zaman-zaman onları həll etmək lazımdır, amma son nəticə olaraq xalq kimə səs verəcəksə, parlamentdə oturmaq. Bəs müxalifət bu seçkidən nə qazandı? Müxalifət ən azı prosesdə iştirak edərək, seçki prosesində çoxsaylı pozuntuları həm ölkə daxilinə, həm ölkə xaricinə daşıya bildi, beynəlxalq təşkilatlarının əlaqələri qura bildi, seçici aktivliyini artıra bildi, seçicilərin etiraz imkanlarının
zallara, meydanlara, görüşlərə daşınmasına şərait yaratdı və ən başlıcası proseslərə bir dinamika gətirdi. Kimsə düşünürsə ki, bundan bir ümidsizlik yarandı, yanlış bir şeydir. Sizi gördü ki, etiraz etmək də olar, onun səsinə səs verməyən deputatı görüşlərdən qovmaq da olar, mövqeyi də ifadə etmək olar və bu, gələcək mübarizə üçün də, gələcək perspektivlər üçün də demokratiyanın gələcəkdə inkişaf etməsi üçün də çox böyük imkanlar yaratdı. Fərz edək ki, heç birimiz seçkidə iştirak etmirdik. Fərz edək ki, heç kim seçki prosesində qarışmırdı, alternativdə yox idi, hakimiyyət və ya hakimiyyətə yaxın qüvvələr iştirak edirdi prosesdə. Seçici laqeyd olacaqdı, seçki prosesində qarışmayacaqdı, mövqeyi ifadə etməyəcəkdi. İnzibati resurslarla yığılan adamlar gəlib, dinləyib, sakitcə çıxıb gedəcəkdi. Amma inzibati resurslardan kənar nə qədər insanlar seçici prosesə qoşuldu, etirazını bildirdi və bu da xalqın özünə inamını, özünə güvənini bir qədər də artırdı. Söhbət təkcə seçim imkanında deyil ki, seçildi mi, seçilmədi. Söhbət həm də ondadır ki, seçici öz mövqeyinin ifadə olunmasında israrlı, seçici öz mövqeyinin ifadə olunmasında qətiyyətli və inanlı oldu. Bu bizim üçün əvvəlki seçkilərdən tam fərqlidir. Biz bu prosesi nə 2015-də görməmişdik, nə 2010-da görməmişdik, ondan əvvəlki seçkilərdə görməmişdik. Seçicinin etiraz imkanları çox az idi və seçici onun mənafilərini ifadə etməyən namizədə faktik olaraq etiraz etmək imkanlarını əldə edə bilmirdi. Amma bu seçkidə bunlar oldu. Mən isə bilən növbəti mərhələlərdə seçicinin proseslərə müdaxiləsi məhz bu seçki fonunda, seçkinin proseslərinin, seçicinin proseslərinin içərisində yer alması bu hadisələr fonunda daha çox olacaq. Hazırda ölkədə ictimai siyasi durum hansı vəziyyətdədir? Ölkənin ictimai siyasi durumu panik vəziyyətdədir. Əvvəla koronavirusla bağlı ölkədə ciddi panik bir durum var. Müxtəlif şayələr gəzir, qonşu ölkələrdə baş verən hadisələr kifayət qədər Azərbaycanı etkiləyir və Azərbaycan seçicisində, Azərbaycan vətəndaşında, Azərbaycan insanında belə bir təsəvvür var ki, Azərbaycanda dəhşətli koronavirus yayılıb, amma hamı bunu gizləyir. Çox belə bir panik bir durumdur. Müxtəlif rəqəmlər, müxtəlif şişirdilmiş demək ki, informasiyalar dövrəyə buraxılıb. Ondan əlavə, iqtisadi vəziyyətdə çox böyük düşüş və qiymətlərin artımı gözlənilir. Faktik olaraq Çinin, İranın, o cümlədən Türkiyənin, Azərbaycanın bu və ya digər münasibətlər sistemində ölkəyə idxal olunmalıdır. Payının miqdarı xüsusilə yüngül və yeyinti sənaye məhsullarında yüksək olduğuna görə indi bağlanan sərhədlər fonunda kifayət edən qiymətlərin yüksələcəyi gözlənilir. Neftin qiymətinin aşağı düşməsi hakimiyyət strukturlarında panik bir vəziyyət yaradır. 55 dollara müəyyən olunmuş neft, Brent neft artıq ən iri neft alıcısı Çinin sərhədlərinin bağlanması ucbatından duruma da düşür aşağı. Azərbaycan iqtisadiyyatına da ciddi bir şeylər vəd etmir. Bunların müqabilində inflyasiyanın və yaxud da devalvasiyanın gözləniləcəyi iqtisadçılar tərəfindən təhlil olunur və ətraf dövlətlərdə sərhədlərin bağlanması ilə bağlı gələn informasiyalar ölkəni faktik olaraq psixoz vəziyyətinə gətirib. Çox çətin ictimai siyasi durumdur. Bunun üzərinə seçkidən dolayı da namizədlərin və namizədlərin şikayətlərinin obyektiv araşdırılmaması nəticə itibarilə gərginlikləri bir qədər də artılır. Allah dövlətimizə yardımcı olsun, hamımızı əl-ələ verib dövlətimizin bu problemlərdən rahat, sakit və rəvan çıxması, həmçinin problemlərimizin həll olunması istiqamətində fərqli düşüncənin, fərqli fikrin yavaş-yavaş artıq hakim mövqeyə çıxması üçün ardıcıl dövləti qoruyaraq, dövləti müdafiə edərək bir yerlərə çatması siyasətini aparmalıyıq. Hakimiyyətdən dövləti qarışdırmasın heç kim. Hakimiyyət bir başqa şeydir, dövlət bir başqa şeydir. Dövlət hamımızındır və hamımızda bütün fəaliyyətimizi dövlətin yaxşı olması üçün yönləndirmişik, istiqamətləndirmişik. Bunun üçün mücadilə aparırıq, mübarizə aparırıq. Birimiz az, birimiz çox, birimiz faydalı, birimiz faydasız. Amma çabalar bunlardır. Siz qeyd etdiniz problemlərin həlli üçün. Azərbaycan hakimiyyəti hazırdır mı? Yəni bu iqtisadi böhran. Azərbaycan hakimiyyəti təəssüf ki, bu məsələlərdə lənk, bəzi hallarda isə gözləmə mövqeyini tutan bir siyasət sərgiləyir. Koronavirusla bağlı xüsusilə
rəng bir informasiya müharibəsi aparır, ictimaiyyətlə aparır bu müharibəni. İctimaiyyət deyir, hakimiyyət təksib etməyə çalışır. Koronavirus da indiyə qədər ilmi qəsdə yayılmış viruslardan biridir. Maarifləndirməyə daha çox ehtiyac var. Sərt addımlar atmağa daha çox ehtiyac var. Nəinki informasiyanı gizləməyə, hakimiyyət bu proseslərlə istər qiymət artımı ilə bağlı öngörücü tədbirləri, istərsə psixoloji vəziyyəti gizləməkdə nə hissiyyət edilir.